More seriously, I'm here for a couple of days to demonstrate the Secretary of State's and the President's support for our embassy and our ambassador here, Ambassador Matt Bryza, in their engagement with Azerbaijanis in the government and outside the government. Ben bir-iki günlük səfərə gəlmişəm ki, dövlət katibinin və dövlət prezidentinin, Amerika prezidentinin buradakı səfirliyə və buradakı səfir Bryza'ya olan dəstəyini ifadə edeyim, həm dövlətlə, həm dövlətdən kənar olan işlər sahələrdə. As you know, the United States and Azerbaijan are cooperating on a number of important things in the world in terms of security and energy development and trade, and we're trying to strengthen our bilateral relationship in many dimensions. Və bildiyiniz kimi ABŞ-Azərbaycan arasında bütün dünyada yəni özünü göstərən əməkdaşlıq vardır. Bu istər təhlükəsizlik, istər enerji, istər deməli iqtisadiyyat sahəsindədir və yəni ümid edirik ki, bizim iki tərəfli əməkdaşlığımız inkişaf edəcək. And what I've been making clear in my conversations today with people in the government is that our best partnerships in the world are with democratic countries that respect the rights of all their people. Və bugünkü görüşlərdə, yəni hökumət rəsmilərinin olan görüşlərdə mənim ən çox vurğuladığım cəhət o idi ki, bizim təcrübəmizdə ən gözəl əməkdaşlıq demokratik ölkələrlə olur. Yəni öz vətəndaşlarının hüququnu müdafiə edən ölkələrlə. So we've been urging our friends in the Azerbaijani government to take steps to move toward greater respect for human rights and for opening up the political process here. Və ona görə də biz öz Azərbaycanlı həmkarlarımıza, dostlarımıza deməli daha da çağırırdıq ki, onlar həm insan hüquqlarına daha böyük diqqət, daha böyük hörmət göstərsinlər və siyasi sahədə də, arenada da daha açıq olsunlar. So we've had some very good conversations. I've met with political party leaders outside the government as well as with civil society and journalists and human rights activists. Və bizim çox gözəl deməli söhbətlərimiz olubdu. Mən yalnız dövlət rəsmilərlə deyil, digər məsəl üçün siyasi partiyaların rəhbərləri ilə də görüşmüşəm, vətəndaş cəmiyyətinin üzvləri ilə görüşmüşəm və ümumiyyətlə fəallarla görüşmüşəm, istər jurnalistlər olsun və gözəl söhbətlərimiz olub. And I visited the grave today of Elmar Hüseynov, the journalist who was murdered 6 years ago and whose murder remains an unresolved investigation. Və bu gün 6 il bundan əvvəl qətlə yetirilmiş və hələ də deməli istintaqın nəticəsi olmayan Elmar Hüseynovun qəbrini ziyarət etmişik. So we hope that progress can be made on that and that other threats to independent journalism can be removed so that you as journalists and others here can do your jobs like you would and as you should in a modern democratic Azerbaijan. Və ümid edirik ki, bu sahədə də müəyyən bir irəliləyiş olacaqdır və jurnalistika olan təhlükə bununla aradan qaldırılmış olacaqdır ki, sizin kimi jurnalistlər onlara imkan yaradılsın ki, onlar etməli olduğu işi professional səviyyədə həyata keçirsinlər. Bu günlərdə İyun Fəthullayev azad olunubdur və o beynəlxalq demokratik dünyanın dəstəyinə ümid edir. Beynəlxalq demokratik ittifaq belə deyək də demokratik dünya ona dəstək verəcəkmi fəaliyyətini bərpa etmək üçün və fəaliyyəti davam etdirmək üçün? Recently, İyun Fəthullayev has been released, and now he is waiting for, and he expects actually international democratic support from international democratic community. So, will that be responded to? Will he get this support? I hope he does, and I'm confident that the international community will want to support him and his work. If I understand that he's organizing a new media enterprise, and I think that would be a wonderful thing to get support for that, both from Azerbaijani sources and from the international community. Mən düşünürəm və ümid edirəm ki, bu dəstəyi alacaqdır və ümid edirəm ki, beynəlxalq icma həm onun, həm də ki, onun işini dəstəkləyəcəkdir. Səhv etmirəmsə, o yeni media deməli açmaq istəyir və ümid edirəm ki, həm Azərbaycandan, həm də ki, digər beynəlxalq icmadan bu dəstəyi alacaqdır. Siyasi məhbuslarla bağlı məsələ qaldırdınızmı? Son dövrlər bu mitinqlərdə tutulanlarla bağlı, bir də dünən 2 xarici vətəndaş, bir Amerika vətəndaşı olmaqla döyülübdü Azərbaycanda. Bunlarla bağlı məsələni necə qiymətləndirirsiniz? In your meetings, have you raised the questions on political prisoners? As you know, there have been several people imprisoned because of their participation in demonstrations. And the second question is about 2 beaten journalists in Azerbaijan, one of whom was American. We have raised the question. I did raise the question today about people who are unjustly imprisoned for their political activities or their work as bloggers. That remains a consistent part of our conversation with the Azerbaijan government. Yəni
qeyd olunan sualsız ki mən qaldırmışam görüşlərimizdə. Yəni həm deməli ədalət sizcəsinə həbs olunmuş siyasi fəalları, həm də ki blogerlərin həbsinə bağlı məsələlər qaldırmışıq və bu bizim gündəliyimizdə daim olan məsələlərdəndir. We've heard a report today that some people might have been attacked, and we're looking into that. I think we don't know exactly what happened, but that's obviously something our embassy is looking into already earlier today. Yəni biz bu iki nəfərin hücuma məruz qaldıqları da eşitmişik. Sadəcə olaraq dəqiq məlumatımız yoxdur. Əminəm ki, buradakı səfirlik bu işlə məşğul olacaq və araşdırma olacaq. Demokratiya Azərbaycanla bağlı siyasətlərlə də prioritet məsələ olaraq qalırmı və bir də hökumət rəsmilərlə görüşdə Azadlıq Radiosu və Amerikan səsinin FM təzyiqinə qaytarılması məsələsi qaldırılıbmı? Is democracy still the priority issue in the cooperation and discussions with Azerbaijani government? And the second question is that was the question of reopening, relaunching VOA and Radio Liberty in the country raised during the meetings? Yes, yes, and yes. Bəli, bəli, bəli. Yes, support for democratization and greater respect for human rights is a priority in our bilateral relationship with Azerbaijan. And yes, we did talk about the situation with Radio Liberty and the FM broadcasts. These are important to us, and we tried to convey that to our colleagues in the Azerbaijan government. Bəli, çünki demokratiyanın artırılması, inkişaf edilməsi və insan hüquqlarına hörmət bizim həmişə gündəliyimizdə öndə olan məsələlərdəndir. O ki, qaldı Amerikan səsi və Azadlıq radiolarına, onların da böyük əhəmiyyəti olduğuna görə bu məsələlər də qaldırılmışdır. There's no good reason why Radio Liberty shouldn't be broadcast here. Və Azadlıq radiosunun burada niyə görə yayımlanmaması üçün əsaslı bir səbəb görmürük. Ümumiyyətlə Azərbaycanda demokratik dəyərlər və insan hüquqları necə də qiymətləndirir hazırki vəziyyətdə? How do you assess generally the democracy and the situation of human rights in Azerbaijan? It could be better. It should be better. And for Azerbaijan to strengthen its relationship with the United States, it has to be better. There are a lot of independent reports by think tanks and journalists that describe the state of freedom in Azerbaijan. And I think all experts agree that there are some major impediments to fair elections, to the free functioning of the media, and the operations of opposition political parties. All of those things need to be resolved for Azerbaijan to modernize and really join the ranks of the 21st century countries who are succeeding. Keep in mind, and this is important, it is the policy of the United States government that we want Azerbaijan to succeed as an independent country in the 21st century. And so we are... Go ahead. So we are cooperating with Azerbaijan in many fields, and we will continue to press for further improvements on democracy and human rights as part of our partnership. Sözsüz ki, yəni insan hüquqlarına olan vəziyyət daha yaxşı olmalıdır və ola bilər və əgər Azərbaycan hökuməti ABŞ dövləti ilə öz əlaqələrini gücləndirmək istəyirsə, sözsüz ki, bu sahədə çalışmalıdır. İnsan hüquqlarının vəziyyəti ilə bağlı bir sıra, yəni jurnalist təşkilatlarının və insan hüquqlarına məşğul olan təşkilatların hesabatları vardır və biz görürük ki, yəni o hesabatlardan aydın olur ki, istər ədalətli seçkilər, istər azad media və istərsə də müxalifət partiyalarının işləməsinə bağlı, yəni onların işləməsinə müəyyən maneələr vardır və düşünürük ki, yəni bu sahədə də Azərbaycan hökuməti müasirləşməlidir və 21-ci əsrdə müasirləşməklə uğur qazanmış dövlətlər sırasına keçməlidir. Çünki biz həqiqətən də Azərbaycan hökumətinin 21-ci əsrdə uğur qazanmasını istəyirik. Bir sıra deməli sahələrdə əməkdaşlığımız var və davam etdirəcəyik. Thank you very much.